Əməkdaşlarımız qeyd etdiyim kimi cəbhə boyu ərazidədirlər. Ən son məlumatları bizə çatdıracaqlar və mənim həmkarım Qasım Qasımov da elə Tərtər rayonundadır. Onun da mövcud vəziyyətlə bağlı məlumatları var, bizə ötürəcək. Salam, sabahınız xeyir olsun, dəyərli dostlar. Hal-hazırda cəbhə bölgəsindəyik və yerli əhali arasında da gördüyünüz kimi ruh yüksəkliyi var. Heç kim heç bir yerə getməyib. Əksinə, hamı öz torpağını qoruyur, hamı öz evini qoruyur. Evlərini tərk edən bir nəfər belə yoxdur. Ordumuzun əməliyyatlarının tam dəstəkləyirlər və bacardıqları qədər yəni, öz evlərində qalmağa çalışırlar. Olduğumuz ərazinin çox yaxınlığında mərmilər düşür, arasında onların səsləri gəlir, yaşayış evlərinə də ziyan deyir, mülki əhali arasında da yaralananlar var və amma onu da qeyd etmək istəyirəm ki, rayon icra hakimiyyətində yaradılmış qərargah bütün vəziyyətə nəzarət eləyir, hər şey qaydasında da, hər şey yaxşıdır. Döyüş xəttində də hələ də atışma səsləri gəlir bizə burada. Çünki çox yaxındayıq, çox yaxın məsafədəyik, atışma səsləri eşidilir, düşmən cavab atışı ilə susdurulur. Ordumuz isə getdikcə irəliləyir və bu bizi çox sevindirir. Ümid varıq ki, bu səhər günə doğru da çox xoş xəbərlərlə bir daha sizinlə bağlantı qurarıq və görünür ki, buradan da yəni görünür ki, düşməndən təmizlənən torpaqlar görünür. Artıq yavaş-yavaş və ümid edirik ki, bu səhər sizə çox xoş xəbərlər çatdıracağım. Özünüzə müğayyət olun, özünüzü qoruyun.